Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Çox istəyən azdan da olar. Bu müdrik Azərbaycan atalar məsəli Ermənistanın hazırki dramatik durumunu əla xarakterizə edir. Qarabağ məsələsində ipə sapa yatmayan düşmən ölkə axır ki, haq etdikləri sonluğa gəldilər. Video keçməzdən əvvəl aşağıda yerləşən bəyən düyməsinə basaraq bizə dəstək ola bilərsiniz. Azərbaycan hərbi yolu sınamasaydı, məsələ həllini tapmayacaqdı. Prezident İlham Əliyev çıxışlarında dəfələrlə bildirirdi. Müharibə bitməyib, onun yalnız birinci hissəsi başa çatıb. Digər ki, qələbə eyforiyası düşmən tərəfin rəhbərliyinə və ümumən erməni xalqına gözünü açıb gerçəyi görməyə imkan vermədi. Onlara elə gəlirdi ki, bundan sonra geniş miqyaslı savaş əsla mümkün deyil. Çünki birincisi, böyük güclər. Öncəliklə də müttəfiq Rusiya buna imkan verməz. İkincisi də güya Azərbaycanın qalibiyyətli, qüdrətli ordusu yoxdur. Lakin onların hər iki məsələdə ağızları möhkəm yandı. Məlum oldu ki, Kreml Paşinyana görə əskərlərini Azərbaycanın işğal altındakı ərazilərinə göndərib qırğına vermək, üstəlik Azərbaycan və Türkiyə kimi regionun açar ölkələri ilə münasibətləri pozmaq fikrində deyil. İkinci yandan Azərbaycanın olduqca modern, işğalçı qüvvələri qısa zamanda darmadağın edəcək bir ordu yaratdığı üzə çıxdı. Amma indi baxın, görün, çarəsiz və miskin duruma düşən və öz xalqına acı gerçəyi olduğu kimi söyləməkdən qorxmayan Nikol Paşinyan Facebook səhifəsində 6 bəndlik status yazıb. Nikol 10 illərdir başının altına yastıq qoyub, yuxuya verilən bədbəxt xalqına vəziyyətin kritik olduğunu yavaş-yavaş anons verməyə başlayıb. Bu, əslində qalsa, hərbi məğlubiyyətin ilk ciddi etirafıdır. Həmin paylaşımda xüsusən də 5-ci bənd diqqət çəkir. Paşinyan burada deyir ki, əgər müharibədə uğur qazansaq, Qarabağın statusu məsələsini həll edə bilərik. Sual yaranır. Necə, nə ilə və kimlə? O hansı gücdür ki, Ermənistana bundan sonra cəbhədə hərbi uğurlar qazandıracaq? Artıq darmadağın edilmiş Ermənistan ordusu mu? Təbii, Paşinyan da bilir ki, belə bir ordu daha yoxdur. Əksinə, eyni məntiqlə artıq Azərbaycan hərbi yolla Dağlıq Qarabağın statusunu həll edir. Bu da ondan ibarət olacaq ki, rəsmi Bakının Dağlıq Qarabağ ermənilərinə əvvəl vəd etdiyi status verilməyəcək. Buna artıq lüzum qalmadı. Status söhbəti bitdi. Çünki hərbi qələbə bizimdir. Qalibləri isə mühakimə etmirlər. Azərbaycan 2-ci Qarabağ savaşının taleyini artıq həll edib. Bu mənada 5-ci bənd əslində Nikol Paşinyanın Dağlıq Qarabağ əlimizdən getdi etirafı deməkdir. Erməni başnazir hər şeydən öncə bu acı xəbəri kamuflyaj edilmiş şəkildə də olsa soydaşlarımıza çatdırmaq istəyir. Olsun, Azərbaycan ondan daha konkret etiraflar və qərarlar gözləyir. Bu, ən əvvəl erməni xalqının özünə lazımdır. Ona görə ki, bu toplum gerçəyi olduğu kimi qəbul etməyincə, qonşularla dinc yaşamağın alternativsizliyini kəstirməyincə, ağ günə çıxa, fəlakətli durumdan qurtula bilməyəcəklər. Dağlıq Qarabağın öz müqəddaratını təyin etməsi məsələsi mümkün deyil. Bunu erməni əsilli rusiyalı kinorejissor Karen Şahnazarov deyib. Stat. Qarabağın öz müqəddaratını təyin etməsi Azərbaycan Dağlıq Qarabağın müstəqilini tanıdığı təqdirdə mümkün olacaq. Bu isə yalnız Ermənistan ordusu Bakıya daxil olduğu halda baş verə bilər. O da heç vaxt olmayacaq. Ermənilərin buna nə gücləri, nə də imkanları var. Odur ki, İrəvan hər halda kompromisə getməlidir və həmin kompromis də çox ciddi olmalıdır. Şübhəsiz Nikol Paşinyan öz xalqına sərt gerçəyi nə qədər tez çatdırsa, erməni xalqının istirabları və mənasız itkiləri də azalacaq. Çünki Azərbaycan ordusunun bir güclü hücumundan sonra işğal edilmiş bütün ərazilər azad olunacaq. Bunu biz demirik, Rusiyalı hərbi ekspert Aleksey Klopotov deyib. Onun sözlərinə görə Ermənistan silahlı qüvvələrinin döyüşmək üçün demək olar ki, heç nəyə qalmayıb.
Stat. Dağlıq Qarabağ və ətrafdakı rayonların işğaldan azad edilməsi artıq bir neçə günün məsələsidir. Nikol Paşinyan döyüş meydanında və siyasi məkanda uğursuzluqlarını görüb, nasist babası kimi hərəkət etməyə qərar verdi. Adolf Paşinyan dinç şəhərlərə atəş açmaq əmrini verib ki, Azərbaycan ictimaiyyətində heç olmasa panika yaransın. Amma bu da baş tutmadı. Bu qanlı hadisələr Azərbaycan xalqını daha həmrəy etdi. Paşinyan isə yalnız dünya tərəfindən tənqid olundu. Erməni liderin növbəti addımı qaçmaq olacaq. Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.